Salam əziz izləyicilərim. Sizi Ceyranbatanda salamlayıram. Bugün sizə Abşeron rayonu Ceyranbatan qəsəbəsində 6 sot torpağın içində yerləşən 2 mərtəbəli bu gözəl villanı sizə təqdim edirəm. Əzizlərim, ev yaşayış verdik. İndi evə girəndə də görəsiniz, çox təmiz saxlanmış şəraitli evdir. Əzizlərim, gördüyünüz kimi həyətdə həyət üçün sanuzel. Bunlar buranın bu eviyyəsi. Bu otaqları qış mətbəxi kimi tikib, yəni orada da qaz qoyulan yer, biraz yarımçıqlığı var. Bu hissəni də yay mətbəxi kimi nəzərdə tutublar. Həyətdə əlavə, haradasa 20 kvadrat metr olan, biz ona yenə əldamı deyirik, bankab olan əlavə şeyləri yığmaq üçün. Gördüyünüz kimi həyətdə var verən meyvə ağaçları. Bundan da əlavə əzizləyiciləri. Evin içindən çölə xodu olan 30 kvadrat metr olan obyekti də var. Gördüyünüz kimi ev 2 mərtəbəli, ümumi 250 kvadrat metrdir. Evdə hər şərait var, neçə ilin yaşayışı evidir. Yəni, çox evin təmiri də yaxşı vəziyyətdədir. Abo seçimi əla, mənim xoşuma gəldi, yəqin ki, zövqlərimiz üstə çözək. Bura evimizin giriş hissəsidir, dəhlizimiz. Bura bir otaq. Bu ikinci otağımız. Ümumi qeyd etdiyim kimi 7 otaqdan ibarətdir. Əziz izləyicilərim, burada evimizin maqazinidir. Xodu çölədir, içərdən çəkdim. Bura yenə bir otaq. Burası amuzel. Bura ədəb yolu. Əziz izləyicilərim, indi isə gedəyin evin ikinci mərtəbəsində siz tanış edin. Gördünüz kimi əzizlərim, yığılan pollar, pləkanlar, hamısı qəşəy materiallardan yığılıb, pollar qırmızı şamlandı, pləkan da materialları çox keyfiyyətli materiallardan da. Mən də azdan çox da meşə ilişkiləm materialları baxanda başım çıxır, çox əla qəşəy materiallardan. Tam anda biz evimizin ikinci mərtəbəsindəyik. Bura evimizin ikinci mərtəbəsinin dəhlizidir. Həyətə balkonu. Gördüyünüz kimi məktəb buradan görsənir. Haradasa uzağa 50 addım ancaq olar. Sağında, solunda hamısı bahalı villalar. Buraya yenə bir yataq otaqdır. Buraya ikinci yataq otaqı. Bura qonaq otaqı. Bura ailə yataq otaqı. Bura mətbəx. Əziz izləyicilərim, qeyd etdiyim kimi evimin 6 sotun içindədir. 7 otaqdan ibarətdir. Qiyməti 155 min manatdır. Sənədləri hansı qaydasındadır? Əzizlərim, buyurun, çox gözəl evdir. Şansınızı qaçırmayın, əzizlərim. Qiymətdə
Birbirinin köməkliyi ilə yəqin ki, yenə də endirim olacaq.